Estetik əməliyyatla bağlı ən çox müraciət etdiyiniz məsələlərdə siz düzgün həkimi seçməlisiniz. Biz Kratol klinikasındayıq və Kratol klinikasında estetik cərrah Gülnar xanımla danışacağıq. Niyə bu əməliyyata getməlisiniz və yaxud da ki, elə bir təhlükəsiz əməliyyat olmalıdır ki, siz yenidən geri dönməyəsiniz. Yəni, bir dəfə həkimə gəlirsiniz və bununla da sağlam şəkildə həyatınıza davam edirsiniz. Kratol klinikasına müraciət edin, estetik əməliyyatla bağlı. Gülnar xanım, istədiyimiz, bilmək istədiyimiz ondan ibarətdir ki, bir çox əməliyyatlarda problemlər yaşayır pasiyentlər, burnun zəhri oldu və yaxud digər yerdə problem yaşadı və yenidən geri dönüşlər edirlər. Sizdə necədir və siz ümumiyyətlə nə məsləhət görürsünüz? Çox təşəkkür edirəm. Sualınız çox aktualdır. Gün ərzində bizə dəfələrlə pasiyentlər müraciət edir və çoxsunda da təkrarı əməliyyata ehtiyac olmaq haqqında problemlərlə üzləşirik. Çox şükür ki, bizdə belə bir şeylərlə rastlaşmırıq. Bizim pasiyentlərimizə yəni geri dönüş ancaq müsbət yöndə olur. Yəni təkrarı əməliyyata ehtiyac olmur. Zənnimcə, mənim mütləq şəkildə mənim olmağım vacib olmasa da, həkim seçərkən mütləq şəkildə düzgün təhsil alan, düzgün yöndə əməliyyat edən, pasiyentlərini tək əməliyyatda cəlb eləmək deyil, pasiyentlər doğru düzgün yolda müarifələrdən həkimlərə müraciət etmək məsləhət görərdim bütün pasiyentlərə. Yəni, bu demək deyil ki, onlar mütləq şəkildə məni seçməlidirlər. Və dediyim kimi, əməliyyatı seçərkən də həkimin mütləq şəkildə təhsilini göz önündə bulundurun. Sizin əməliyyatın üstünlüyü nədən ibarətdir? Məsələn, bildiyim qədərilə burun əməliyyatlarında daha çox saatlar gedir və yaxud daha çox əməliyyat olan hissələr olur. Sizdə isə daha tez xəstənin sağalma imkanı verəcək adımlarınız var. Bu nədir? Siz necə edirsiniz və xəstə necə daha tez həyatda rahat fəaliyyət edir? Yerdən rahatlıqla qayıda bilir. Əvvəlcə onu qeyd edeyim ki, Azərbaycan Tibb Universiteti məzunuyam, iki rezidentlərdənəm. Həm Azərbaycanda təhsil almaq yanaşı, Almaniya və Türkiyədə ixtisaslaşmışam. Demək ki, hal-hazırda icra etdiyim əməliyyat yerli keyfim altında pasiyentimiz ayıqdır. Digər burun əməliyyatlarına fərqli olaraq pasiyentin sümük hissəsinə toxunmuram, sadəcə burun ucunda işləm olunur. Demək ki, pasiyentimizin ancaq burun ucunda problem var idi və bunun üçün sümüyə toxunmağa ehtiyac yox idi və pasiyentin ekstra narkoz almağa da ehtiyac yox idi. Və əməliyyatımızın da məhz üstünlüyü bundan ibarətdir. Narkozdan qorxanlar, sümük hissəsində heç bir problemi olmayan insanlar buna görə məhz bizi seçirlər. Çox şükür ki, çox gözəl geri dönüşlər əldə edirik və pasiyentlərimiz öz qohumlarla bərabər bizə geri dönüş edirlər. Əməliyyatımızın rahatlığı ondan ibarət ki, hər gün normal həyata qayıda bilirsiniz. Həyat rejimində elə bir məhdudiyyətlər olmur. Ağır qaldırma hər əməliyyatı olduğu kimi bu əməliyyatda da məcbur idi. Amma digər dediyim kimi, burun əməliyyatı olan gipsdir, burun içərisində qoyulan sarğılardır, bu əməliyyatda yoxdur. Bu da pasiyentinin həyat keyfiyyətini daha da yaxşılaşdırır. Yəni, pasiyentin həyat şəraitinə müsbət təsir edir.